Salam hörmətli izləyicilərimiz, Universal Anlaş Agentliyindən hər kəsi salamlayıram. Bir dənə möhtəşəm, iki mərtəbəli monolitlə tikilmiş, bax bir dənə belə ev tapmışam sizə. Şəxsi özü üçün tikilib hörmətli izləyicilərimiz. 4 sot torpağın içində, sarayda ana yola yaxın, bax belə bir möhtəşəm iki mərtəbəli evdir. 4 sot da həyəti var. Həyəti ilə də tanış olaq. İlk olaraq mənim gözümü nə şey oldu burada? Əncir. Ay maşallah, əncirə bax ya. Ay hörmətli izləyicilər. Əncirə görə bura almaq olar. Bax. Bura fındıq ağacı. Maşallah meşə kimi həyəti var hörmətli izləyicilərimiz. Əlanın əlası. Bir dənə gün düşmür bura hörmətli izləyicilərimiz. Bir dənə stol qoyursan, otursan. Bir dənə böyük tut ağacı var burada. Uşaqların yerləndiyi üçün yerləncək. İndi biraz həyətə tam ehtizat vurmayıblar. Müəyyən işlər görmüyüm. Evin möhtəşəmliyinə baxa bilərsiniz. Yəni, möhtəşəm bir dənə evdir. Gəlin gecə hörmətli izləyicilər. Burada da bax, əriyə ağacından tutmuş. Armuduna qədər hər bir şey qaydasındadır. Bu nə? Bu armuddur. Armuddur, nədir bu? Armuddur. Qoyaq qadağı soğuyor gəl. Budur əl damısı var belə. Evin möhtəşəmliyinə söz olan məzdə. Əladır. Gəlin. Bağlı baxçalı istədiyimiz ev kimi. Ev. Bir dənə orada çöldə ayaq yolusu var. Sanuz eləyik. İndi həyətdə müəyyən işlər yarımçıq qalıb. Evimizin bu tərəfdən də məsafəsi var. Qabiləri tam səliqəli, səhmanlı, şəxsi özünə tikilmiş evdir. Allah alanı da satanı da xeyrin versin. Sədər otaz doxuyur mu qəni? Vav, vav, vav. Bir dənə burada zal eləyiblər, oturma, girən kimi. Super də dəmələ, oturma şey eləyiblər. Dizayn, interyer və dizayn. Hörmətli izləyicilərim, öz sözün deyir də bu evdə. Ən bahalı poldan laminatdan istifadə olunub. Burada bir dənə. Nədir? Parketdir, hörmətli izləyicilərimiz. Mən elə laminatla parketin arasında qalmışdım. Polu parket. Əla, sessiyə radiyatırlar, İtalyanın. Oydu, hörmətli izləyicilərimiz, ən bahalı mebel, mətbəx mebeli, tavana qədər daha qulpuz adı da yoxdur. Keyfiyyətli materiallar, aboylar hamısı çatan, təmiz çatan aboylardır. Burada sanuzellər var, bax, burada bir dənə sanuzeldir. Burada da bir dənə ayaq olusu, kombi otağı, warehouse, ən bahalı kollektor sistemi, istipoluna bax, hamısı atelini çəkilib. Möhtəşəmliyi, babamın üstündə bax, hər bir şey möhtəşəmliyi söz ola bilməz. Bir dənə də otaq buradadır. Parket pola bax, parketdir də pol. Bahalı pilin tutar. Təmirində yüksək keyfiyyətli materiallardan istifadə olunub. Evimiz beton monolitləndir, yəni tam keyfiyyətlidir. Altı daşda yerdən kürsüsü var, yəni hündürdür. Pilin tutar, hamısı bahalı pilin tutardır, keyfiyyətli. Möhtəşəm, möhtəşəm hörmətli izləyicilərimiz. Gəlin, keçək. Əla. Oydu, pləkan məni məndən aldı da elə hörmətli izləyicilər. Mən belə gözəl səliqəli pləkan görməmişdim elə. Bax, pləkana çıxırsan, elə adam elə çıxmaq istəyir. Elə pləkan var, elə çıxırsan, adam çıxmaq istəmir. Bura girən kimi dəhliz hissəsidir, hörmətli izləyicilərimiz. Buradan 3 dənə otağa bölünür. Solda bir dənə yataq otağıdır. Baxa bilərik. Şığlı otaqlar hamısı. İkinci mərtəbə laminatdır. İkinci mərtəbə parket idi. İkinci mərtəbə laminat, türk laminatıdır. Bahalı. Baxa bilərik. Çox keyfiyyətli evdir. Təmirə əlavə 1 manat xərc lazım deyil. Super təmirdir, hörmətli izləyicilərimiz. Baxa bilərik. Tam keyfiyyətli. Bir dənə yataq otağı buradadır. Baxa bilərik.
Qəşəkdir, hörmətli izləyicilərim. Baxım, ha, qəşək. Əla, əla, super. Təmir tavan hündürlüyü də ideal səviyyədədir. Bir dənə də bax buradan balkonu var. Bir dənə də buradan balkonu var, qəşək. Göstər. Balkonu var. Qiymət münasib bir qiymətə verilir. İnşallah real alıcılar buyursun, zəhləsin.